masa veriyorum da yok. Yok şekil çıkıyorum başka materyaller. Yok Teymur'la bağlı işte yoktu. Teymur'un onca şeyler de o işte maktan kenar şey. Ben ne bileyim? Jurnalist Kerimov Teymur'un məhkəmə prosesi başlandı. O hədə qorxu ilə pul tələb etməklə cinayət məcəlləsinin 182 maddəsinə ittiham olunur. O ilk günlər özünü təqsir bilməmiş və yalnız özünün jurnalistika fəaliyyətinə əlaqədar olaraq həbs olunub bildirmişdi. Bu gün hazırlıq icrası keçirdi və hazırlıq icrası çox formal da olsa digərlərindən fərqli olaraq qaydalarının ilk dəqiqədən pozulması ilə keçirildi. Məhkəmə prosesinin başlamasına baxmayaraq onun əl qolu açıq, qolu qandallı indi qolu qandallı məhkəmə prosesi başladı və təqsirləndirilən şəxs buna etiraz etdi yazılı sürətdə, lakin təmin edilmədi. Ondan sonra bir neçə vəsadətlər oldu ev dustağına verilməsi ilə bağlı və Kərimov Teymurun özünün də vəsadətləri var və vaxtın darlığı ilə əlaqədə olan məhkəmə hazırlıq icrası növbəti ayın 24-nə təxirə salındı. Təqsirləndirilən şəxsin vəkillərin yanında oturması ilə bağlı, eləcə də jurnalistlərin öz peşə fəaliyyətlərinin həyata keçməsinə mane olmasınlar, onlar çəkiliş edə bilsinlər məhkəmə prosesindən və digər isə həbs qəti imkan tədbirinin ev tutduğunun əvəz edilməsi ilə bağlı vəsadətlər idi ki, onlara yalnız müşavirə otağında baxılacaq. Hər bir halda istənilən şəxsim azadda qalmaq istərdim, o cürdə Totiyevanın. Bir, ikinci isə onun ittiham tərəfi mövqeyidir, yəni həbs barəsində həbs seçib-seçməmə, onun mövqeyidir. O bizə aid məsələ deyil. Bugün Teymur Kərimovun bildiyiniz kimi Bakı Ağır Cinayətlər Məhkəməsində ilkin məhkəmə hazırlıq prosesi keçirildi. O məhkəməyə Əli Qandallı gətirilib və buna etirazını bildirdiyinə görə, etiraza görə xəbərdarlıq edilib ona. Və bununla bağlı o ilk sözünü onu dedi ki, ədalətsizlik ilk gündən başlayır və mənə qarşı qərəzli yanaşma var. O həm də bundan bağlı yazılı etiraz vermək istəyirdi, lakin əli bağlı olduğuna görə yazılı etiraz da verə bilmirdi. Sadəcə onun adından etiraz yazıldı və o altına imzasını çəkdi. Sadəcə ona görə 5 saniyəlik qol açıldı və bağlandı və etirazında da bildirdi ki, mənə qarşı qərəzli yanaşma var, məhkəmənin obyektivliyinə inanmıram və məhkəmə hakimi Azad Məcidova etiraz edirəm. Birinci növbədə Teymur Kərimovun özü bildirdi ki, Vaqif Xaçaturyanın məhkəməsində belə özü şəxsən iştirak edib və orada onun belə əli bağlanmayıb. Yəni, azərbaycanlıların, bizim millətimizin qanı əlində olan bir şəxsdən gedir söhbət, onun belə əli bağlanmayıb və orada məhkəmə çox absurd bir cavablar verdi ki, bundan bağlı. Gör şəxs əli bağlanmalıdır ona görə ki, o harasa başını vura bilər, təpik vura bilər, nə bilim, yumruq vura bilər, oranı dağıda bilər və s. və ilaxır ilk belə dedilər və maraqlısı budur ki, baxın, mən bunu sizə belə göstərirəm də, fiziki şəkildə, əlim belə qandallıdırsa və burada qandal varsa, mən daha yaxşı şəkildə haransa sındıra bilərəm, vura bilərəm. Dəmir var da. Əgər bir şəxsin başının, ayağının vurulmağından çəkinirlərsə, şəxsin başını da bağlamalıdırlar, ayağını da bağlamalıdırlar. Bu nəyə uyğundur yəni? Bundan əlavə olaraq vəsadətlər verildi. Jurnalistlərin çəkilişlər apara bilməsi ilə bağlı birinci vəsadət. İkinci vəsadət qandallı, əllərinin qandallı olması ilə bağlı idi. Üçüncü vəsadət də ev dustaqlığına buraxılması ilə bağlı idi. Və bunların ilk ikisi barədə dövlət ittihamçısı çıxışında məsələni hakimlərə buraxdı. Üçüncü də ev dustaqlığı ilə bağlı isə dedi ki, yəni qəbul eləmədi. Dedi ki, bu məqsədə uyğun hesab edilmir. Əslində, bayaq vəkil də çıxış elədi ki, təbii ki, biz hər birimiz istəyərik ki, şəxslər həbs olunmasın, ən azından ev dustaqlığına buraxılsınlar. Yəni, istək Totiyevanın da az yaşlı övladı var, biz də istəmərik ki, o həbs edilsin. Lakin, şəxsin maddəsini artırıb ağırlaşdırırsa ki, bu şəxs bu adamdan əl birdir, bu şəxsin niyə görə birini ev dustaqlığına buraxırsınız, digərini buraxmırsınız. Bundan bağlı da Teymur Kərimov özü də şikayət bildirdi. Lakin yenə qəbul edilmədi. Şikayətlər ümumiyyətlə Teymur Kərimovun özünün vəsadətləri var idi əlavə olaraq. Lakin o vəsadətlər dinlənilmədi. Çünki dedilər ki, hakim dedi ki, bizim vaxtımız yoxdur, başqa proseslərə çatmalıyıq, az adam tutun, başqa proseslərə də
biraz vaxt olsun da, yəni bir saat heç olmasa, mən orada yuxarıda var idi, yarım saat falan vaxt oldu ki, onu da biz 3 dəfə, 4 dəfə hər kəs şahid ki, qalxdı, oturdu, məhkəmə müşaviriyə getdi, yenidən qayıtdı, qalxın, məhkəmə gəlir. Sonra əlinin qandalı olması ilə bağlı nə qədər mövzu aparıldı, yəni şəxs öz vəsadətlərini dilə gətirə bilmədi və dedilər ki, məhkəmə, yəni başqa bir günə, 24 aprel tarixinə görə təxirə salınır. Bu məhkəmə ilə bağlı fikirlərim idi. Bir də çox uzatmadan, vaxtınızı almadan əlavə eləmək istəyirəm ki, biraz da xatırlatma eləmək istəyirəm. Teymur Kərimov bildiyiniz kimi hədə qorxu ilə pul tələb etmədə ittiham olunur və iş məhkəməyə gəldikdən sonra biz bildik ki, onun bu prosesi əlbir törətdiyi bildirilərək cinayəti ağırlaşdırılıb. Və bir daha qeyd edirəm, necə Əvəz Zeynalının həyat yoldaşı Məlahət Zeynallı bu məhkəmə haqqında bildirmişdi ki, bu törətmədiyimiz cinayətlər məhkəməsidir. Mən də həmin o imzalı sözün altına öz imzamı da çəkirəm ki, bəli, bu törətmədiyimiz cinayətlər məhkəməsidir. Hal-hazırda burada, yəni bugün təkcə Teymur Kərimovun yox, bilirsiniz ki, siyasi fəaliyyətinə görə həbsdə olan Bəxtiyar bəyin də məhkəməsi keçirilib. Həftələr öncə burada Əvəz Zeynalı və Elnur Şükürovun da məhkəməsi keçirilirdi. Və yəni bir daha qeyd etmək istəyirəm ki, sadəcə buradakı skamyalar belə məlumatlıdır ki, bu şəxslər sırf jurnalist fəaliyyətinə görə və yaxud siyasi fəaliyyətlərinə görə həbs olunmuş şəxslərdir. Onların bir mənalı şəkildə heç bir günahı yoxdur.